İyunun 1-dən Azərbaycan bazarına daxil olan bütün dərmanlar dövlət dilində təlimatla təmin edilməlidir. Ölkəyə dərman preparatları gətirən şirkətlər müvafiq xəbərdarlıq almışlar. Məsələ bundadır ki, bəzi hallarda dərmanların təlimatında dövlət dili kimi Azərbaycan dilində annotasiyalar yoxdur. Nəticədə bəzən əcnəbi dildə təlimatları anlaya bilməyən istihlakçılar problemlərlə üzləşirlər. Dərman vasitələri haqqında qanuna görə ölkəyə gətirilən preparatlar Azərbaycan dilində təlimatlarla təmin edilməlidir. Lakin bu təlimata hamı əməl etmir. Dərman vasitələri haqqında qanun 2007-ci ildə qəbul olunubdur və bu qanunun tələblərindən də biri Azərbaycana gətirilən və Azərbaycanda istehsal olunan dərman vasitələrinin içlişlərinin onlar haqqında bütün məlumatların Azərbaycan dilində olması deməkdir. Bu belə bir sivil bir normativdir və bu normativin də qəbul olunması Azərbaycanda dərman devriyyəsinin daha təhlükəsiz şəkildə həyata keçirilməsinə, insanların daha geniş məlumat almasına və dərmanlardan daha səmərəli istifadə edilməsinə gətirib çıxaracaqdır. Deputat qeyd edir ki, qanun qəbul edilərkən bütün dərmanları dərhal dövlət dilində təlimatlarla təmin etməyin mümkün olmadığı nəzərə alınmışdır. Ona görə də 5 il müddətinə vaxt qoyulmuşdu Səhiyyə Nazirliyinin qarşısına ki, 5 il ərzində bu problem öz həllini tapsın. Azərbaycan Səhiyyə Nazirliyinin dərmanların yoxlanması ilə məşğul olan Analitik Ekspertiza Mərkəzi diqqətə çatdırır ki, bu cür xəbərdarlıq bundan əvvəl də edilmişdi və bu sonuncu xəbərdarlıqdır. Səhiyyə Nazirliyi tərəfindən həmin bu şirkətlərə yenidən xəbərdarlıq olunmuş və sonuncu müddət kimi iyun ayının 1-nə kimi vaxt verilmişdir və bu vaxta kimi həmin şirkətlər idxal etdikləri dərman preparatlarının islik vərəqələrini mütləq olaraq Azərbaycan dilində təmin etməlidirlər. Burada qeyd olunur ki, təlimatlarla bir neçə dildə informasiya ola bilər, lakin ilk növbədə Azərbaycan dilində informasiyanın olması zəruridir. Beləliklə söz şirkətlərindir. Onların gətirdikləri dərman məhsullarını qanunvericilik normalarına uyğunlaşdırmaq üçün vaxtı vardır. Əks halda Səhiyyə Nazirliyi xəbərdarlıq edir ki, iyunun 1-dən dövlət dilində annotasiyası olmayan dərmanlar üçün qapılar bağlı olacaqdır.